Qənimət bəy, həqiqətən də İlham Əliyevin bu seçimi çox perspektifsiz bir seçimdir. Özü üçün də zərərlidir, xalqımız üçün də zərərlidir. Azərbaycan xalqı Azərbaycanı demokratik dövlətlərin arasında görmək istəyir. Azərbaycan xalqının mütləq əksəriyyəti Azərbaycanın o avtoritar, hətta bəziləri diktatura rejimləri olan klubda görmək istəmir. Bizim nə işimiz var? Kollektiv təhlükəsizlik müqavilə təşkilatında, Şanxay Əməkdaşlıq Təşkilatında, Avrasiya İqtisadi Birliyində. Bunlar ya Rusiyanın ya da Rusiya ilə Çinin birgə zontik təşkilatlarıdır. Onlar özlərini qorumaqdan ötürü, tam tək qalmamaqdan ötürü, tam təcrid olunmamaqdan ötürü bu təşkilatları qurublar. Bu təşkilatlarda olanların mütləq əksəriyyəti dediyim kimi avtoritar rejimlərdir. Bizim orada bir işimiz olmalı deyil. Ona görə də əziz həmvətənlər, sizə də müraciət edirəm. Hər fürsətdə səsinizi qaldırın. Azərbaycan hakimiyyəti bilməlidir ki, Azərbaycan xalqı biganə deyil. Siz taleyinizə biganə olmayın. Necə yəni sizin üçün fərqi yoxdurmu ki, Azərbaycanın dövlət başçısı gedib otursun ən geridə qalmış rejimlərlə bir cərgədə, Azərbaycanın adı çəkilsin dünyanın ən geridə qalmış, ən az inkişaf eləyən, ən az perspektiv olan ölkələrlə bir sırada olsun. Yəni bu bizi narahat etməməlidir. Biz hamımız belə məsələlərə mövqe bildirməliyik. Digər məsələ isə sizin vurguladığınız paralel olaraq vintlərin ölkədə sıxılması, repressiyanın gücləndirilməsi, bu da həddindən artıq səhv bir siyasətdir. Bilirsiniz, bir tərəfdən Azərbaycan hakimiyyəti, İlham Əliyev başa düşür ki, avtoritarizm çöşür. Əgər bunların lideri, bunların hamısının himayədarı Rusiyadırsa və Rusiya özü hal-hazırda özünün çox belə deyək ki, xoş olmayan bir aqibətini, sonluğunu yaşamaqdadırsa. Təkcə bax o mənzərə Rusiyanı rüsvay edir bütün dünyada. Milyonlarla insan ölkəsini tərk etmək istəyir. İstənilən yerə qaçır, tək Rusiyadan qaçsın. Bax budur bunların lider dövləti. Himayəsinə sığındıqları dövlət Rusiyadır və o məğlubiyyətə məhkumdur. Hə, biraz gecikə bilər, daha qanlı ola bilər, amma məğlubiyyətə məhkumdur. Və deməli, bizim regionda demokratiyanın önü açılmalıdır. Normalda insanların çıxarmalı olduğu nəticə bundan ibarət olmalıdır. Amma İlham Əliyev hansı nəticəni çıxarır? Avtoritarizm çökürsə, bir az da vintləri sıxaq, bir az da çox adamı həbs eləyək, bir az da qadağan eləyək hüquqları, azadlıqları, seçkiləri daha çox saxtalaşdıraq, partiyaları daha çox əzək. Başa düşmək lazımdır. Repressiya ilə rejim saxlamaq mümkün olsaydı, Benəli'dən Hüsnü Mübarək'e qədər. Deməli, Sudan'ın prezidentindən, Əlcəzairin prezidentinə qədər. Yəmənin prezidentindən, Liviyanın prezidentinə qədər. Bütün deməli o kəddafilər, bütün deməli o diktatorların hamısı indiyə qədər hakimiyyətdə qalmış olardılar. Onlar hakimiyyətdə qala bilmədilər. Onlar bilirsiniz necə bir zorakılıqlar elədilər. Onlar nə qədər böyük bir hərbi aparata, repressiya aparatına malik idilər. Onlar nə qədər qaniçənlik elədilər. Amma onlar belə saxlaya bilmədilər hakimiyyətlərini və çoxlu sayda, mən hamısını sadalamaq istəmirəm mən. Həm Asiyanın, həm Afrikanın, həm Latın Amerikasının diktaturalarının hamısı ya məğlub olub ya da son günlərini yaşayır. Vintləri sıxmaq, daha çox insan həbs eləmək bu günə qədər heç bir avtoritar rejimin heç bir diktaturanı qoruyub saxlaya bilməyib. Ona görə də Azərbaycan hakimiyyəti birinci bunu anlamalıdır. Yoxsa biraz artıq adam həbs eləmək, indi o diffamasiyanı bəhanə eləyiblər, çoxlu sayda adamları həbs eləyirlər. İlham Aslanoğlu, Əli Əliyev, Abid Qafarov artıq üç nəfəri diffamasiya ilə həbs eləyiblər. Cəbhə fəalı Gülnarə xanımı islah işlərinə məhkum eləyiblər. Digər təzyiqləri eləyirlər, ölkənin tanınmış jurnalistini və vəkilini həbs eləmişdilər. İndi vəkil Elçin Sadıqov ev dustaqlığına buraxılıb, amma Əvəz Zeynallı hələ də həbsdədir. Almaniyadan ölkəyə deportasiya olunmuş 8 nəfəri şərliyib həbs eləyiblər. Cəbhəçi siyasi məhbusların hamısını həbsdə saxlayırlar. Bu gün də 6 nəfər cəbhəçi siyasi məhbus həbsdədir. Müsəlman Birliyi Hərəkatının rəhbərliyi hələ də həbsdədir. Yenə də 100-ün üzərində məhbus var həbsxanalarda, siyasi məhbus. Amma həbslər davam eləyir, repressiya davam eləyir. Və bu çarə deyil, bunu Azərbaycan hakimiyyəti anlamalıdır. İndi də bütün bunlar da yetməyib, siyasi partiyaları faktiki ləğv eləmək fikrinə düşüblər.
siyasi partiyalar haqqında yeni qanun layihəsi təqdim ediblər. Mən bu barədə ətraflı danışmışam. İndi ətraflı danışmayacağım. Sadəcə vurğulamaq istəyirəm ki, bu yeni qanun qəbul edilsə, bunun birinci işi bizi ləğv eləmək olacaq, Xalq Cəbhəsi Partiyasını. Orada 6-7 müddia məxsus olaraq bizə qarşıdır ki, bizim qeydiyyatımızı ləğv eləsinlər. Və sonra da həmin bu qanuna salıblar ki, güya qeydiyyatı ləğv olunmuş partiyada fəaliyyət göstərə bilməz. İkincisi, yeni partiyaların yaranmağına da imkan verməsinlər. Yəni kim hökumətin bu konfigurasiyasına daxil olmayacaqsa, yəni prezident aparatının təlimatı ilə işləməyəcəksə, o partiyaların artıq dövrü bitir cüyə və Azərbaycanda tək partiyalı sistem yaranır. Bu qədər, yəni mürtəci qanundan söhbət gedir. Bu qədər. Nə deməkdir bu? Tək partiyalı sistem yaratmaq. Sərbəst toplaşma azadlığı onsuz da yoxdur. Söz azadlığı onsuz da yoxdur. Ölkədə fəaliyyət göstərən müstəqil mətbuat məhv edilib. Ancaq deməli Avropadan, Amerikadan, başqa ölkələrdən yayımlanır müstəqil mətbuat. Seçkilər onsuz da saxtalaşdırılır. İndi də partiyaları məhv etmək istəyirlər. Partiyaların məhv edilməsini heç kim ancaq partiyaların qayğısı kimi başa düşməsin. Əzizən vətənlər, fərqində olun. Bizdən nə istəyirlər ki? Biz əgər başımızı aşağı salsaydıq bir balaca, azacıq dilimizi qısa eləsəydik, onların dedikləri ilə hesablaşsaydıq, biz nəinki onların hal-hazırda əsas hədəfi olmazdı. Ofisimiz dolardı, pasportumuz dolardı, internetimiz dolardı, ətrafımız həbs olunmazdı və üstəlik də həm özümüzün, həm ətrafımızın yüksək səviyyəli həyatı da təmin olunardı. Biz nəyə görə hədəfdəyik? Sizin sözünüzü dediyimiz üçün. Sizin hüquqlarınızın, haqlarınızın əlinizdən alınması ilə barışmadığımız üçün. Hökumətin sizə qarşı olan siyasətini ifşa etdiyimiz üçün hədəfdəyik. Və ona görə də kimsə düşünürsə ki, aha, siyasi partiyalar hakimiyyət uğrunda mübarizə aparırdı. Olmasın siyasi partiyalar, heç nə olmaz. Siyasi partiyalar olmasa, alternativlər olmasa, sizin sözünüzü deyənlər olmasa, Azərbaycanın Türkmənistanla, Şimali Koreyayla heç bir fərqi qalmaz. Heç yerdə eşidilməz insanlar. Azərbaycan hakimiyyət istədiyini eləyər. Əlbəttə bu mümkün olmayacaq. Mən nəzər cəhətdən deyirəm, amma ona görə deyirəm ki, siz bicanə qalmayasınız. Bu problemi özünüzdən kənar, sizə dəxil olmayan problem kimi görməyəsiniz. Ona görə də hesab eləyirəm ki, ölkədə çox partiyallığı ləğv etmək demokratiyanın onurğa sütununu qırıb məhv etmək deməkdir. Biz buna imkan verməməliyik. Biz Xalq Cəbhəsi olaraq əlimizdən gələni eləyəcəyik ki, bu mürtəci qanun qəbul edilməsin. Biz bilirik ki, 30 sentyabrda Milli Məclisin sessiyası başlayır və ehtimal olunur ki, Milli Məclisdə artıq müzakirə çıxarılacaq bu mürtəci qanun. Ona görə də biz partiyamızdan müzakirələr aparmışıq və belə qərara gəlmişik ki, biz bu qanunun qəbul edilməsinə qarşı bütün dinc vasitələrlə mübarizə aparaq, etiraz eləyək, etiraz aksiyaları təşkil eləyək. Biz əlbəttə ki, dəyirmi masa keçiririk, dinləmələr keçiririk, alternativ təkliflər hazırlayırıq, bunların hamısı olacaq. Bütün cəmiyyətlə, müxalifət partiyaları ilə, koordinasiya ilə biz bu işlərimizi davam etdirəcəyik. Amma həm də artıq küçə və meydanlarda da biz bu qanunun qəbul edilməsinə etiraz etməliyik. Azərbaycan Xalq Cəbhəsinin fəalları həmin 30 sentyabrda Milli Məclis işə başlayanda artıq saat 4-də Milli Məclisin qarşısında ilk etiraz aksiyasını piketi keçirəcəklər. Və bizim əsas tələbimiz bu mürtəci qanunun qəbul edilməsinə yox demək olacaq. Amma tək bu yox. Çünki bu qanun vasitədir. Nəyin vasitəsidir? Ölkədəki demokratik mühiti tam olaraq bitirmək. Ölkədəki alternativləri tam olaraq bitirmək. Ölkədəki seçki ehtimalını tam olaraq bitirmək istəyirlər. Ona görə də biz artıq Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etmişik. Biz həmin aksiyada Xalq Cəbhəsinin fəalları tərəfindən həm də azad seçki tələb olunacaq. Həmin aksiyada siyasi məhbuslara azadlıq tələb olunacaq. Həmin aksiyada Azərbaycana köklü demokratik dəyişikliklər tələb olunacaq. Ona görə də hesab eləyirəm ki, heç kim kənarda qalmamalıdır Azərbaycanın taleyindən söhbət gedəndə. Bəli, aksiyalar başlayır və biz ilk mərhələdə məsuliyyəti Xalq Cəbhəsinin fəallarının üzərinə götürürük, öz üzərimizə götürürük. Amma bu demək deyil ki, sizə dəxli yoxdur bu aksiyanın. Əgər orada səslənən şuarlar, o aksiyanın tələbləri, köklü demokratik dəyişiklik tələbi, azad seçki tələbi, siyasi partiyalara haqqında mürtəci qanuna yox demək tələbi,
siyasi məhbuslara azadlıq tələbi sizi də maraqlandırırsa, siz də dəstəkləmək istəyirsinizsə, gəlin siz də kənarlardan, çəkilərdən, ətrafdan dəstəyinizi ifadə edin. Hökumət görsün ki, təkcə cəbhəçiləri maraqlandırmır bu məsələ. Azərbaycan xalqı da bicanə deyil bu məsələ ilə bağlı. Siz öz rəğbətinizi ifadə edə bilərsiniz. Və bunun özü ölkədəki vəziyyətə təsir göstərər. Əlbəttə ki, Azərbaycan cəmiyyətinin problemləri çoxdur. Bizim çox saylı sosial problemlərimiz də var. Biz nə uşaq pulu tələbimizdən, nə qazilərimizin, şəhid ailələrimizin tələbindən, nə başqa sosial tələblərimizdən vaz keçməmişik. Amma bu hələ başlanğıcdır. Bu ilkdir. Biz əlbəttə ki, sonrakı addımlarımızı sizin münasibətinizə görə atacağıq. Bu bir başlanğıc mərhələdir ki, biz bu ilk aksiyada dediyim siyasi tələbləri daha çox önə çıxaracağıq. Amma Azərbaycan cəmiyyəti tərəfindən dəstək olacağı təqdirdə, sosial sifariş olacağı təqdirdə həm tələblərimizin çərçivəsi böyüyəcək, həm də aksiyalarımızın miqyası böyüyəcək. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti bilməlidir ki, Azərbaycan xalqı ilə istədiyi kimi davrana bilməz. Azərbaycan xalqı demokratiyasına qovuşmuş bütün digər xalqlardan qətiyyən əskik deyil. Azərbaycan xalqı bugün çox təəssüf ki, Azərbaycan hakimiyyətinə geniş ölçüdə itaatkarlıq göstərir. Suskundur, özünə inamsızdır. Amma bu müvəqqəti halıdır Azərbaycan xalqının. Azərbaycandakı rejim bundan ürəklənib Azərbaycanı Türkmənistanlaşdırmaq, Şimali Koreyalaşdırmaq fikrinə düşməsin. Azərbaycan xalqı hər şey görür, bilir və mən inanıram ki, bilmirəm nə zaman, amma bilirəm ki, bir gün mütləq haqları üçün kütləvi şəkildə meydanlarda olacaq və Azərbaycanda da haq və özgürlüklər təmin olunacaq. Bugünkü söhbətimizi bununla yekunlaşdırıram. Sağ olun, sağlıqla qalın.